Tam hörmətli izləyicilər, çox vacib bir xəbəri diqqətinizə çatdıracağım. Artıq bugündən etibarən mən deyərdim ki, kafe, restoran, ticaret mərkəzləri və bir çox yerlərdə ciddi yoxlamalar həyata keçiriləcək. Bununla bağlı Başnazirin imzaladığı sərəncam var. Sərəncamı detallı diqqətinizə çatdırıram. Başnazir Ələsadov, əhalinin kütləvi toplaşdığı bütün növ xidmət və ticaret obyektlərində baş verə biləcək fövqəladə hal, qəza risklərinin müəyyən edilməsi və çatışmazlıqların aradan qaldırılması işinin təşkili ilə bağlı tədbirlər barədə sərəncam imzalayıb, Nazirlər Kabineti rəsmi olaraq bu məlumatı yayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirinə tapşırılsın ki, 6 ay müddətində Azərbaycan Respublikası Energetika Nazirliyinin, Bakı Şəhər İcra Hakimiyyətinin, Azəriqaz İstehsalat Birliyinin və Azərişıq Açıq Səhmdar Cəmiyyəti nümayəndələri birlikdə ölkə üzrə insanların kütləvi toplaşdığı aşağıda qeyd olunan bütün növ obyektlərdə yanğın, radiasiya və texniki təhlükəsizlik qaydalarına düzgün riayət edilməsi ilə bağlı yoxlamalar aparılmasını təşkil etməlidir. Aşağı bəndləri də diqqətinizə çatdırıram. İnsanların müvəqqəti yaşayışı üçün nəzərdə tutulmuş binalarda, o cümlədən yataqxanalarda, mehmanxanalarda, sanatoriyalarda, istirahət evlərində, kempinglərdə, mülkiyyət formasından asılı olmayaraq bütün sosial təyinatlı obyektlərdə, xəstəxanalarda, təhsil müəssisələrində, tamaşa və mədəni maarif təşkilatlarının binalarında və əhaliyə xidmət göstərən bütün ictimai obyektlərdə, burada qeyd elədiyim kimi ticarət mərkəzləri, kafe və restoranlar və digərləri də aiddir. Qeyd edeyim ki, bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Məlumat bugünə aid idi, 11 aprel 2022-ci il tarix üçün. Təşəkkür edirəm.